Salam, Bakı Modern Təhsil Kompleksinin tarix müəllimi Hamlet Əliyev. Əziz şagirdlər, bütün müsəlman şərqində ilk xalq cümhuriyyətinin, ilk demokratik respublikanın Azərbaycanda qurulması bir çox dövlətləri narahat etməyə başladı. Bundan xüsusilə narahat olan Sovet Rusiyası idi. Məhz Sovet Rusiyasının Azərbaycan xalq cümhuriyyətini tanımaması, 1920-ci ilin əvvəllərindən başlayaraq Azərbaycana notalar göndərməsi onun düşmənçilik mövqeyini açıq-aşkar göstərirdi. 1920-ci ilin yazında nə baş verdi? Azərbaycan xalqının aqibəti necə oldu? Rusiya Azərbaycandakı erməni separatçılarının köməyindən necə istifadə etdi? Azərbaycan Xalq Cümhuriyyəti bu siyasi böhranı aradan qaldıra biləcəkmi? 1920-ci ilin əvvəllərindən başlayaraq Sovet Rusiyası Azərbaycana hərbi müdaxilə hazırlamağa başladı. İlk olaraq Azərbaycanın daxilində Rusiya meyilli və xəyanətkar qüvvələr birləşdirilməyə başladı. Məhz 1920-ci ilin fevralında Azərbaycan Komünist Partiyası yaradıldı. Artıq Rusiya Azərbaycana hərbi müdaxilə etməyə qərarlı idi. Sovet Rusiyasının əsas məqsədi təkcə Bakı neftini ələ keçirmək deyildi. O, bütün Azərbaycanı, ardınca da Gürcüstan və Ermənistanı işğal etmək istəyirdi. 1920-ci ilin aprel ayında Azərbaycanın şimalına 130 minə yaxın canlı qüvvə, çoxlu döyüş texnikası cəmləşdirildi. Aviasiya, zirehli qatarlar və Xəzər dənizindəki hərbi gəmilər də döyüşə hazır vəziyyətlə gətirildi. Bu vaxt Azərbaycan Milli Ordusunun Qarabağda erməni qiyamçılarına və ölkəmizə soxulmuş erməni hərbi qüvvələrinə qarşı mübarizəyə cəlb edilməsi şimal sərhədlərimizi müdafiəsiz qoydu. Bundan istifadə edən Rusiya 11-ci Qırmızı Ordusu ilə aprelin 26-sında Azərbaycan üzərinə hücum etməyə qərar verdi. Azərbaycanın işğalını asanlaşdırmaq üçün Rusiya ermənilərin Dağlıq Qarabağda qiyamını təşkil etdi. Ermənilər Novruz bayramı günlərində qəflətən Xankəndi qarnizonuna hücum etdir. Ardınca Əsgəran qalasını ələ keçirirlər. Hərbi Nazirliyin gördüyü təcili tədbirlər nəticəsində erməni hərbi hissələri Xankəndidən qovulur. Qarabağda erməni qiyamını yatırmaq üçün Azərbaycan hökuməti ordunun böyük bir hissəsini general Həbib bəy Səlimovun başçılığı ilə Qarabağa göndərir. Əsgəran qalası tezliklə azad edilir və Qarabağ qiyamı yatırılır. Rusiya Qarabağ hadisələrini təşkil etməklə Azərbaycan hökumətinin diqqətini şimal sərhədindəki təhlükədən yayındırmaq istəyirdi. Belə də oldu. Azərbaycan hökuməti Bakıda və şimal istiqamətində olan qoşunlarını Qarabağa göndərməklə Azərbaycana şimaldan giriş yolunu müdafiəsiz qoydu. 1920-ci il aprel ayının 27-si saat 00:05 dəqiqə ikən 70 minlik 11-ci qırmızı ordu zirehli qatarlarla Samur çayı üzərindəki körpünü keçir. Yalama ərazisində Azərbaycan Xalq Cümhuriyyətinin milli ordusunun Quba alayının az sayılı yalama qarnizonu ilə 11-ci qırmızı ordu arasında döyüş baş verdi. Yalama qarnizonu bu hücuma 2 saat davam gətirə bildi. 350 döyüşçüsü olan bu qarnizon son nəfəsədək stansiyanı qoruyurlar. Sağ qalanlar partizan dəstələrinə qoşulmaq üçün geri çəkilməyə məcbur qalır. Yalama döyüşündəki məğlubiyyətdən sonra İbrahim bəyin başçılıq etdiyi milli ordunun kiçik dəstəsi və yerli əhali bolşeviklərlə ikinci döyüşə atılır. Şabranın Sarvan stansiyasında baş vermiş ikinci döyüşdə məğlubiyyətlə başa çatdı. Pulemyotlardan atəş asan ruslar qısa vaxt ərzində dağınıq halda hücum edən yerli əhalini sıxışdıra bilir. Sağ qalan döyüşçülər Babadağa çəkilməyə məcbur qalırlar. Göründüyü kimi, Sovet Rusiyası heç də bir çox tarixi ədəbiyyatlarda yazıldığı kimi Azərbaycanı müqavimətsiz ələ keçirməmişdi. Əksinə, sərhədi keçdikləri ilk andan etibarən Azərbaycan əhalisi onlara güclü müqavimət göstərdi. Lakin çox təəssüf ki, qüvvələrin qeyri-bərabər olması, ayrıca Azərbaycan Milli Ordusunun əvvəlcədən bilərəkdən Dağlıq Qarabağa çəkilməsi, eyni zamanda dünya ictimaiyyətinin, dünya dövlətlərinin bu müdaxiləyə susması Azərbaycan Xalq Cümhuriyyətinin aqibətini həll etdi. Bundan bəhrələnən Sovet Rusiyası sürətlə Bakıya doğru hərəkət etdi. Bir gün sonra Rus ordusu Bakının yaxınlığına, Biləcəri stansiyasına gəlib çatdı.
işğalçı orduya arxalanan Azərbaycan Kommunist Partiyası rəhbərliyi Cumhuriyyətin parlamentinə ultimatum göndərdi. Dinc əhali arasında qurbanlara və qan tökülməsinə yol verməmək üçün Azərbaycan parlamenti həmin gün axşam saat 11-də hakimiyyətin Azərbaycan kommunistlərinə verilməsi barədə qərar çıxardı. Bu şərtlə ki, Rus ordusu Bakıya daxil olmadan dəmir yolu ilə birbaşa Anadolunun köməyinə gedəcək. Azərbaycanın istiqlalı və ərazi bütövlüyü hər cür təcavüz və ilhaqdan qorunacaq. Azərbaycan ordusu olduğu kimi saxlanacaq. Azərbaycan siyasi partiyaları üçün fəaliyyət sərbəstliyi təmin olunacaq. Keçmiş dövlət xadimləri, hökumət üzvləri və millət vəkilləri təqib olunmayacaq. Dövlət idarələri, qulluqçuların iş yerləri saxlanılacaq. Yalnız rəhbər vəzifəli şəxslər dəyişdiriləcək. Maraqlıdır ki, yeni yaradılmış Azərbaycan İnqilab Komitəsi yalnız aprelin 29-unda hərbi yardım göstərmək xahişi ilə Sovet hökumətinə rəsmi surətdə müraciət etmişdi. Halbuki bu xahişə ehtiyac da yox idi. Çünki artıq 2 gün idi ki, Rus ordusu Azərbaycanın hüdudları daxilində idi. Bu bir daha sübut edir ki, Azərbaycan Cumhuriyyətinin qanuni hökuməti Rusiyanın hərbi təcavüzü nəticəsində devrilmişdir. Təbii ki, bu şərtlərdən heç birinə əməl olunmadı. Sovet Rusiyası demək olar ki, cəmi bir neçə gün ərzində Naxçıvan istisna edilməklə bütün Azərbaycanı işğal etdi. Bakının tamamilə işğal olunması nəticəsində 28 aprel 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti süqut etdi. 1920-ci il aprelin 28-də Azərbaycan Sovet Sosialist Respublikası yaradılığı elan olundu. Ali siyasi hakimiyyət orqanı kimi Azərbaycan Müvəqqəti İnqilab Komitəsi yaradıldı. Həmin komitənin formalaşdırdığı yeni hökumət Azərbaycan Sovet Sosialist Respublikasının Xalq Komissarlar Soveti adlandı. Xalq Komissarlar Sovetinin sədri Nəriman Nərimanov təyin edildi. Xalq Komissarlar Sovetinin tərkibi başdan başa Azərbaycanlılardan ibarət idi. Lakin Sovet Azərbaycanında real hakimiyyət həmin hökumətin deyil, Azərbaycan Kommunist Partiyasının Mərkəzi Komitəsinin əlində idi. Bu partiyanın rəhbərliyi isə Rus, Erməni, Yəhudi və Gürcülərdən ibarət idi. Partiyanın yerli təşkilatı olan Bakı Komitəsinə xüsusilə böyük səlahiyyətlər verilmişdi. Komitəyə əvvəl Daşnak olub, sonradan kommunistlər sevilən Mikoyan başçılıq edildi. Bakı Komitəsi hətta Nəriman Nərimanovun verdiyi qərarları belə ləğv edə bilirdi. Nəriman Nərimanov çox qısa müddətdə Azərbaycan SSR-nin müstəqilliyinin tamamilə formal olduğunu başa düşdü. Nəriman Nərimanov 11-ci Qırmızı Ordunun vəhşiliklərinin qarşısını qismən ala bildi. Bir çox ləyaqətli Azərbaycanlını xilas edə bildi. Hacı Zeynalabdin Tağıyevin adını güllələnməyə məhkum edilənlərin siyasından çıxarda bildi. O, bütün əmlakı milləşdirilmiş və müsadirə olunmuş Tağıyevə təqaüd kəsdirdi. Mərdəkandakı bağ evini də ona qaytarılmasına nail oldu. Onların son görüşü 1924-cü ilin may ayında baş vermişdi. Nəriman Nərimanov Moskvadan Bakıya qonaq gəlmiş, bir gün Mərdəkana gedib Hacıya baş çəkmişdi. Elə həmən il Hacı Zeynalabdin Tağıyev vəfat etdi. 11-ci Qırmızı Ordunun xüsusi şöbəsi və yeni yaradılmış Fövqəladə Komissiya və Ali İnqilabi Tribunal əsl terror təşkilatı kimi xalqımıza divan tuturdu. Azərbaycan İnqilab Komitəsi və Xalq Komissarlar Soveti Rusiyanın göstərişləri əsasında işləyirdi. Rusiya təcrübəsi əsasında Azərbaycanda da sosialist tədbirləri həyata keçirilməyə başlandı. İnqilab Komitəsinin 5 may 1920-ci il tarixli dekreti ilə bütün mülkədar və vəqif torpaqları müsadirə edildi. Həmin torpaqların kəndlilərin istifadəsinə verilməsi nəzərdə tutulurdu. 7 may dekreti ilə Azərbaycan SSR-nin Qırmızı Ordu və Donanmasının yaradılmasına başlandı. Cumhuriyyətin milli ordusunu ləğv etmək üçün sərt tədbirlər görüldü. Bu orduya məxsus silah və geyim qəsb edildi. Zabitlər və generallar vəzifələrindən uzaqlaşdırıldı. Onların çoxu həbs edilərək güllələndi.
Bütün yeraltı, yerüstü sərvətlərimiz milliləşdirmə adı ilə onun əsl sahiblərinin əlindən alındı. Xəzər ticarət donanması, banklar, zavod və fabriklər dövlətin mülkiyyətindən çevrildi. Azərbaycanlı sahibkarlar fəhlə sinfinin düşməni elan edildi. Burjuaziya nümayəndələri, milyonçular, tacirlər, torpaq sahibləri yeni hökumətin təqib və talanlarına məruz qaldılar. Onların mülkləri, fabrik və zavodları, gəmiləri, torpaqları, ev avadanlığı, ziynət əşyaları və digər şəxsi malları müsadirə olundu. Xalq düşmənləri elan edilmiş əhalinin varlı təbəqəsi tamamilə müflisləşdi. Bir çoxları isə fiziki məhv edildi. 12 may 1920-ci il tarixi dekreti ilə bütün zümrələr və milli rütbələr ləğv edildi. Bütün əhali Azərbaycan Sovet Sosialist Respublikasının vətəndaşı adlandı. Lakin ağ terrora qarşı mübarizə şəraitində, qırmızı terror dövründə hər hansı bir vətəndaş hüquqlarından və bu hüquqların qorunmasından danışmağa dəyməzdi. Sovet Rusiyasının xüsusi marağında olan neft sənayesi 1920-ci il mayın 24-də milliləşdirildi. Neft və neft məhsullarının satışı dövlət inhisarına alındı. Bu sahəyə rəhbərlik etmək üçün Azərbaycan Neft Komitəsi yaradılır. Komitə Azərbaycan hökumətinə deyil, birbaşa Moskvaya tabi idi. Lenin tərəfindən komitənin sədri Serebrovski təyin edilmişdi. Bir il ərzində Bakıda hasil olan bütün neftin 90%-i Rusiyaya daşınmışdı. Azərbaycanın ehtiyacları üçün kiçik həcmdə neft ayrılması normasını da Sovet Rusiyası müəyyənləşdirildi. Azərbaycan Sovet hökuməti dinin dövlətdən ayrılması adı altında bütün dini mərasimlərin icrasını qadağan etdi. Bununla da Azərbaycan vətəndaşlarının etiqad azadlığı kobud şəkildə pozuldu. 1921-ci ildə Azərbaycan Sovet Sosialist Respublikasının ilk konstitusiyası qəbul edildi. Nəticədə Azərbaycanda bolşeviklərin, əslində Rusiyanın əlində oyuncaq olan hakimiyyət orqanlarının fəaliyyəti qanunləşdirildi. Beləliklə, bugünkü dərsimizdə nəzərdən keçirdiyimiz məsələləri bir daha yada salaq. 27 aprel 1920-ci ildə Rusiyanın 11-ci Qırmızı Ordusu Azərbaycana hücum etdi. Milli ordumuzun kiçik dəstələri və yerli sakinlər Yalama və Sarvan döyüşündə Sovet ordusuna müqavimət göstərdi. 28 aprel 1920-ci ildə Bakı ələ keçirildi. Azərbaycan Xalq Cümhuriyyəti süqut etdi və Azərbaycanda Sovet hakimiyyəti quruldu. Sosialist dəyişiklikləri adı altında Azərbaycanda mövcud olan bütün demokratik prinsiplər aradan qaldırıldı. Azərbaycan Sovet Rusiyasının xam mal mənbəyinə çevrildi. Beləliklə, cəmi 23 ay mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyəti və onun həyata keçirdiyi demokratik tədbirlər cəmi bir neçə ay ərzində məhv edildi. Sovet Rusiyasının Azərbaycan xalqına vəd etdiyi səadət baş tutacaqmı? Onların demokratik adlandırdığı Sovet Azərbaycan Respublikası dünya dövlətləri sırasına daxil olacaqmı? Azərbaycan xalqı necə? Geriyə, cümhuriyyətə, gələcək Sovet Respublikasına doğru hərəkətə davam edəcəkmi? Bax, bu sualların cavablarını bilmək istəyirsinizsə, bizim növbəti dərsimizi izləyin. Sağ olun.